Azərbaycandır. Bakı vaxtı ilə saat 10-dur. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Tural Məmmədli təqdim edir. Salam, sabahınız xeyir, hörmətli izləyicilər. ASTV xəbərin saat 10 olan buraxılışını izləyirsiniz. Ən son və dəqiq məlumatlarla qarşınızdayıq. Prezident İlham Əliyev bugün Bayıl tikinti quraşdırma sahəsində Azəri Mərkəzi Şərqi platformasının üst modullarının dənizə rəmzi yola salınması mərasimində iştirak edib. Bununla bağlı hazırlanan geniş reportaja ASTV xəbərin növbəti buraxılışlarında baxa bilərsiniz. Zəfər yolunun başlanğıcı olan aprel döyüşlərindən 7 il ötür. Azərbaycan 2016-cı ilin aprel döyüşlərində düşmənin yaratdığı bütün stereotipləri məhv etdi. Ermənistan silahlı qüvvələrinin təxribatlarına cavab olaraq ordumuz əks həmlə əməliyyatlarını yerinə yetirdi. Aprelin 3-ü və 4-ünə keçən gecə ərzində aparılan döyüşlərdə ermənilər canlı qüvvə və hərbi texnika sarıdan çoxsaylı itkilərə məruz qaldı. Döyüşlər zamanı 2000 hektar ərazi düşmən tapdağından təmizləndi, Azərbaycana qaytarıldı. Bununla da cinayətkar Ermənistan rəhbərliyinin keçilməz adlandırdıqları səngərlər haqqında mif alt-üst edildi. Düşmən acı məğlubiyyətlə barışmalı oldu. Bölmələrimiz tərəfindən azad edilən ərazilərdə yeni mövqeylər quruldu və mühəndis istehkam tədbirləri həyata keçirildi. Ermənistan silahlı qüvvələri bu döyüşlərdə böyük itkilərə məruz qaldı. Düşmənin 320-dən çox canlı qüvvəsi məhv edildi, 500-dən çoxu yaralandı. Qarşı tərəfin 30-adək tankı və digər zirehli texnikası, 25-dən artıq artilleriya qurğusu sıradan çıxarıldı. Aprel döyüşləri Azərbaycan ordusunun gücünü, qələbə əzmini göstərdi. Ermənistan isə bu dərsdən nəticə çıxarmadı. Dəmir yumruq sayəsində 4 il sonra işğala son qoyuldu. Azərbaycan ədaləti bərpa etdi. Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılması tələbi ilə Laçın-Xankəndi yolunun Şuşa ərazisindən keçən hissəsində etiraz aksiyası 114 gündür davam edir. Ekofəallar və qeyri-hökumət təşkilatları nümayəndələrinin keçirdiyi aksiyadan son məlumatları Şuşadan bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Elnur, salam, hər vaxtın xeyir. Buyur, söz səndədir. Salam, hər vaxtınız xeyirli olsun. Sizi tamaşaçılarımızı salamlayırıq. Bugün aksiyaların 114-cü günündəyik. 114 gündür Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Hazırda yolun Xankəndi istiqamətində dayanmışıq və elə kadrlardan gördüyünüz kimi Xankəndinin Laçın istiqamətinə Beynəlxalq Qızıl Xaç Komitəsinə aid avtomobillərin hərəkətini görürsüz canlı efirimizdə və deyək ki, bu görüntüləri biz hər gün müşahidə edirik. Həm Beynəlxalq Qızıl Xaç Komitəsinə, həm də Rusiya Sülhməramlı kontingentinə aid buradan avtomobillərin keçidi üçün tam şərait yaradılır və bu bir daha aksiyanın dinç xarakter daşımasının bariz nümunəsidir və diqqət edirsinizsə avtomobillərin içərisində hər zaman olduğu kimi ərazilərimizdə yaşayan erməni əsilli vətəndaşların yəni olduğunu da görürsüz və bugünə qədər aksiyalar başlayan gündən bugünə qədər ümumilikdə bu ərazidən 1700-dən artıq ərazilərimizdə yaşayan erməni əsilli vətəndaşın keçidi təmin olunubdur. Həmçinin minlərlə avtomobil həm Beynəlxalq Qızıl Xaç Komitəsinə, həm Rusiya Sülhməramlı kontingentinə, həm də tibb xidmətinə aid avtomobillərin keçidi təmin olunub. Bu bir daha aksiyanın dinç xarakter daşımasından xəbər verir, amma aksiya iştirakçıları yenə yolun hər iki istiqamətində öz mübarizələrini davam etdirirlər və şüarlar səsləndirirlər, tələblər irəli sürürlər. Tələblər isə Azərbaycanın suveren ərazilərində olan təbii sərvətlərin qanunsuz istismarının mütləq şəkildə dayandırılmasıdır. Və yolun hər iki istiqamətində bu mənzərə var. Əslində dəyişməyən mənzərə var. Elə Laçın istiqamətində də eyni mənzərə var. Və gənclər də iddialı şəkildə öz mübarizələrini davam etdirirlər və bildirirlər ki, bu tələblər yerinə yetirilən günə qədər bu aksiyada iştirak edəcəklər, bu aksiya davam edəcək, çünki bura suveren Azərbaycan ərazilərdir. Baxmayaraq ki, elə az öncə də canlı efirimizdə siz Beynəlxalq Qızıl Xaç Komitəsinin avtomobillərinin ərazidən keçidini gördünüz. Yəni, humanitar məqsədlər üçün yol açıqdır, amma artıq 114 gündür ki, məhz Laçın-Xankəndi yolu təyinat üzrə istifadə olunur. Bu yoldan artıq qanunsuz yüklərin daşınması elə iştirakçıların sayəsində dayandırılıb. Mənim hələlik çatdıracaqlarım bunlardan ibarət idi. Sözü yenidən sizə veririk. Elnur, təşəkkür edirik məlumatlara görə.
Asan xidmət konsepsiyası Birləşmiş Millətlər Təşkilatı sistemi daxilində təşviq edilə bilər. Bu barədə Azərbaycanın təşəbbüsü ilə Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları Şurasında qəbul etdiyi qətnamədə bildirilib. Qeyd olunub ki, qətnamənin irəli sürülməsində məqsəd ölkəmizin korrupsiyaya qarşı mübarizə sahəsində mühüm nailiyyətlərindən olan və Azərbaycanın beynəlxalq müstəvidə brendinə çevrilmiş asan xidmət konsepsiyasına əsaslanan dövlət xidmətlərinin şəffaf, məsuliyyətli və səmərəli çatdırılması prinsipinin Birləşmiş Millətlər Təşkilatı sistemi daxilində təşviq edilməsidir. Qətnamə səmərəli dövlət xidmətlərinin bütün insan hüquqlarının müdafiəsi və təşviqində və Birləşmiş Millətlər Təşkilatının dayanıqlı inkişaf gündəliyinin həyata keçirilməsində əhəmiyyətini vurğuluyor. Rəqəmsal texnologiyaların korrupsiyanın qarşısının alınması və onunla mübarizədə oynadığı mühüm rolu ön plana çıxaran qətnamə, dövlət xidmətləri sahəsində uğurlu modellər təsis etmiş Birləşmiş Millətlər Təşkilatı üzv ölkələrini öz təcrübələrini digərləri ilə bölüşməyə dəvət edir. Rusiya-Ukrayna müharibəsi davam edir. Ukraynanın daha bir vilayətinə dron hücumu olub. Odessa vilayəti Rusiya qoşunlarının dron hücumuna məruz qalıb. Vilayətdə partlayış səsləri eşidilib. Bəzi yerlərdə yanğınlar qeydə alınıb. Yerli icra orqanları sakinlərə sığınacaqlarda qalmağı tövsiyə edib. Ukrayna Silahlı Qüvvələrinin məlumatına görə ümumilikdə gecə saatlarında Ukrayna ərazisinə 17 ədəd İran istehsalı olan şahid pilotsuz uçuş aparatı buraxılıb. Onlardan 14-ü havada vurulub. Hücumlar nəticəsində xəsarət alanlar və dağıntılar barədə məlumatlar dəqiqləşdirilir. Ukrayna prezidenti Volodymyr Zelenski ənənəvi video müraciətində Çernigov vilayətinə səfəri barədə danışıb. Zelenski Çernigovda Ali Başkomandanlığın iclasını keçirdiyini bildirib. Onun sözlərinə görə görüşdə Ukraynanın əks hücum əməliyyatında müzakirə olunub. Tam tərkibli görüş, tam koordinasiya, Ukrayna torpaqlarının azad edilməsi naminə fəal hərəkətlərimizin tam hazırlığı müzakirə olundu, deyə Zelenski bildirib. Xəbər Əliyeva, Elnur Orucov, ATV Xəbər. Bugün NATO-ya üzv ölkələrin Xarici İşlər Nazirləri Alyansının Brüsseldəki mənzil qərargahında bir araya gələcək. NATO görüşündə müxtəlif problemlər, xüsusən də Ukraynadakı proseslər ətrafında fikir mübadiləsi aparılacaq. Mərasimdə Finlandiya prezidenti Sauli Niinistö də iştirak edəcək və ölkənin bayrağı NATO-nun mənzil qərargahında qaldırılacaq. ATV xəbəri izləyirsiniz. Aprelin ilk günlərində ölkə ərazisində havaların kəskin dəyişməsi, dağlıq və dağətəyi rayonlara qar yağması kənd təsərrüfatına da təsirsiz ötüşməyib. Ağacların çiçək açdığı dövrdə havanın kəskin soyuması fermerlərin narahatlığına səbəb olub. Bu haqda mütəxəssislərin fikri necədir? Mövzunu əməkdaşımız Qubada araşdırıb. Aprel ayı olmasına baxmayaraq Quba yenidən ağ örpəyə bürünüb. Kənd təsərrüfatı üzrə mütəxəssislərin fikrincə qarın kənd təsərrüfatına əsasən də əkinçiliyə müsbət təsiri var. Bəs görəsən, bu fəsildə yağan qarın çiçək açmış ağaclara zərəri varmı? Yaz fəslində yağın yağıntı əkin sahələri üçün faydalıdır. Yağış və soyuq hava həm də zərərvericilərin, əsasən də gəmiricilərin inkişaf etməsinin qarşısını alır. Növbəti günlərdə yenidən bu cür yağıntılı hava şəraiti davam etsə, gələcək məhsuldarlığımız üçün taxılın bol olması üçün, onun sümbülünün, ölçüsünün böyük olması, boyunun qalxması üçün böyük bir təsir olacaq və bu bizi çox sevindirir. Ötən illərlə müqayisədə bu il çəyirdəkli meyvə ağacları 10 gün tez çiçəkləyiblər. Mütəxəssislər bu prosesi mart ayında havaların isti keçməsi ilə əlaqələndirirlər. Aprel ayının ilk günlərində qar yağmasını isə fermerlər çiçək açmış alça, gavalı, ərik və şaftalı kimi ağaclara mənfi təsir edəcəyindən narahatdılar. Biz fermerləri narahat edən odur ki, yəni bu cür havada, yəni ağaclarda yel vurma təhlükəsi olur. Yəni havalar belə davam edərsə, yəqin ki, bizim məhsuldarlığa böyük təsir olacaq. Mütəxəssislər belə vəziyyətdə fermerləri diqqətli olmağı çağırırlar və bir sıra tədbirlərin görülməsini zəruri hesab edirlər. Fermerlər öz bağlarında tüstü verməklə gecə vaxtı şaxta vurmanın qarşısını ala bilənlər və hava açılan kimi sifrodilin tərkibli fungisidin istifadə edilməklə qismən də olsa o manioz kimi və digər xəstəliklərin qarşısını almaqla yanaşı, həm də bu şaxta vurmanın qarşısını qismən də olsa ala bilərlər. Qeyd edək ki, qeyri-sabit hava şəraiti meyvə ağaclarında tozlama prosesinə də mənfi təsir göstərir. Çünki çiçəklərdə əsas tozlayıcı rol oynayan arılar, havalar istiləşib, temperatur
12 dərəcədən yuxarı olanda aktivləşirlər. Elnur Teymurov, Elçin Qurbanov, Samir Cəbbarov, ASTV Xəbər. Bugündən şagird sayı 500-ədək ümum təhsil müəssisələrində vakant direktor vəzifəsinə işə qəbul üçün sənəd qəbuluna başlanılır. Proses aprelin 11-ədək davam edəcək. Elm və Təhsil Nazirliyindən bildirilib ki, müraciət etmək istəyən şəxslər zəruri sənədləri çalışdıqları ümum təhsil müəssisələrinin tabi olduğu təhsil idarəsinə təqdim edə bilərlər. Xatırladaq ki, şagird sayı 150-ədək olan ümum təhsil müəssisələrinə direktor vəzifəsinə işə qəbul yalnız müsahibə yolu ilə şagird sayı 151-500 aralığında olan ümum təhsil müəssisələrinə direktor vəzifəsinə işə qəbul test və müsahibə yolu ilə həyata keçirilir. Heydər Əliyev Fondunun təşəbbüsü ilə növbəti Milli Muğam müsabiqəsinə qeydiyyat başlayıb. Musiqi yarışında yaşı 18-dən 35-ədək olan xanəndə və instrumental ifaçılar iştirak edə bilərlər. Qeydiyyat zamanı hər iştirakçı muğam ənənəsinin zənginliyini və rəngarəngliyini əks etdirən solo və müşayiət də canlı ifa edəcəyi proqram barədə məlumat təqdim etməlidir. Qeydiyyat aprelin 10-ədək davam edəcəyi müsabiqə ilkin seçim və 2 əsas turdan ibarətdir. Yarışa vəsqə qazanan iştirakçılar aprelin 20-sində elan ediləcək. Müsabiqənin birinci turu aprelin 24-25-i, ikinci turu isə aprelin 26-27-si keçiriləcək. Milli Muğam müsabiqəsinin qalibləri ölkəmizi Muğam Aləmi 6-cı Beynəlxalq Muğam Festivalında təmsil edəcək. Xatırladaq ki, Heydər Əliyev Fondunun təşəbbüsü ilə 2009-cu ildən Milli Muğam müsabiqələri və Beynəlxalq Muğam Festivalları təşkil olunur. Bu layihələr milli sərvətimiz olan Muğamı dünya mədəniyyəti kontekstində bir daha nümayiş etdirmək və yaşatmaq məqsədi daşıyır. Bu saat olan son məlumatları təqdim etdik. Növbəti buraxılışlarımızda daha hansı mövzular gündəmdə olacaq? Bu barədə ASTV Xəbərin xəbər mərkəzindən bizimlə birbaşa bağlantı olan həmkarımız Rauf Məmmədov məlumat verəcək. Rauf, hər vaxtın xeyir, sözü sənə ötürürük. Salam Tural, sizi və tamaşaçıları Azərbaycan televiziyasının xəbər otağından salamlayırıq. Bugün də tamaşaçılara ölkədə və dünyada baş verən ən son məlumatları çatdıracağıq. Xəbər başlıqlarına təqdim edəcəyimiz məlumatlara və reportajlara gəldiyidə isə Azərbaycan Memarlıq və İnşaat Universitetində daha bir karyera sərgisi təşkil olunacaq. Ümumiyyətlə, belə karyera sərgilərinin gənclər üçün, xüsusilə də universitet məzunları üçün onların gələcəkdə işlə təmin olunmasına birbaşa yardım göstərdiyi üçün bir sıra universitetlərdə mütəmadi olaraq karyera sərgiləri keçirilir. Bu barədə qarşıdakı xəbər saatlarımızda ətraflı məlumatı təqdim edəcəyi tamaşaçılara. Bundan başqa, cari ilin Heydər Əliyev ili elan olunması ən əsası Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə ölkədə silsilə tədbirlər davam edir. Belə bir tədbirlərdən biri də Beynəlxalq Muğam Mərkəzində keçiriləcək. Bundan başqa, Bilim Bakı Mərkəzində Türkiyənin Sənaye və Texnologiya Naziri Mustafa Varank'la görüş keçiriləcək. İqtisadi mövzuda təqdim edəcəyimiz xəbərlərə nəzər salsaq, İqtisadiyyat Nazirliyinin İqtisadi Elmi Tədqiqat İnstitutunun 2022-ci il üzrə fəaliyyətinin yekunları və bu ili qarşıda duran vəzifələrə dair mətbuat konferansı keçiriləcək, səsləndirilən açıqlamalar barədə təfərrüatları elə iqtisadiyyat xəbərlərində tamaşaçılara təqdim edəcəyik. Həmçinin Milli Məclisdə növbəti plenar iclas keçiriləcəyi iclasda hansı mövzular ətrafında müzakirələr aparılır, bu barədə həmkarım Sabir Bilalov ətraflı məlumatı təqdim edəcək. Eyni zamanda Şuşada ötən ilin 12 dekabr tarixindən etibarən ekoloji fəallar, könüllər, qeyri-hökumət təşkilatları və ümumiyyətlə vətəndaş cəmiyyətinin nümayəndələri tərəfindən ekoloji cinayətlərə son qoyulması məqsədi ilə başlanılan aksiya hələ də davam edir. Bugün də aksiya iştirakçılarının günü ənənəvi olaraq Azərbaycan dövlət himninin səsləndirilməsi ilə başlayıb. Laçın Xankəndi yolundan bizə ən son məlumatları digər əmkarım Elnur Tofiq çatdıracaq. Ukraynada isə Rusiya Silahlı Qüvvələri tərəfindən başladılan hərbi əməliyyatlar davam edir. Ukraynanın bir neçə şəhərlərində bir ildən çoxdur ki, atışmalar, eləcə də raket zərbələri ilə bombardmanlar davam edir. Orada baş verən ən son hadisələri gün ərzində Azərbaycan televiziyasının Ukrayna bürosunun müxbiri həmkarım Amal Alışarlı izləyicilərimizə canlı bağlantılar və reportajlar vasitəsilə təqdim etməyə çalışacaq. Təbii ki, gün ərzində ölkə əhəmiyyətli siyasi, iqtisadi və sosial məsələlərlə bağlı bir çox reportajlar təqdim edəcəyik tamaşaçılarımıza.
Bölge müxbirlərimiz, eləcə də bölgələrə eyzam olunan əməkdaşlarımız da gün ərzində qarşıdakı xəbər saatlarımızda bölgələrdə baş verən ən son məlumatları tamaşaçılara çatdıracaqlar. Bunlar təqdim edəcəyimiz xəbərlərin kiçik bir xülasəsi idi. Odur ki, Azərbaycan televiziyasının xəbər buraxılışlarını izləməyə davam edin. Buyurun Tural, hələlik bizdə bu qədər. Təşəkkür edirik ki, geniş məlumatlara görə Rauf və hörmətli izləyicilər, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Dəyərli izləyicilər, ASTV xəbərin saat 10 olan buraxılışı yekunlaşdı. Növbəti görüşümüz saat 12-də olacaq. Hələlik.